Doğrudan özünü müdafiə etmək üçün çantanda oyuncaq tapanca gəzdirsən. Hətta benzin, kibrit. Daha yaxşı olar ki, insan özünü qoruya bilsin. Belə də ki, mənim çantam hər zaman ağır olur, ona görə ondan istifadə eləməyi üstün tuturam. Yaxşı variant idi. Elədir xəyalə. Zarafat idi təbii ki. Elə insan var ki, bir məşqdə göstərdiyimizi 10 məşqə qəbul edir. Hiss edirəm ki, mən bu döyüş növündə özümü tapıram. Dara düşdüyünüz zaman super qaqaşımızı çağırırsınız və o sizi xilas edir. Ya da orada fendlerden istifadə edin. Qorxun məndən. Maqlar, qorxun.